Dünəndən ermənilər Azərbaycan ordusunun Zəngəzurda irəliləməsindən narahatlıq keçirirlər. Konkret AS erməni mediasına istinadən xəbər verir ki, bunu 12 may axşam saat 23:00 radələrində erməni başnazir Nikol Paşinyanın cili çağırdığı fövqəladə yığıncaqda da təsdiqləyib. Paşinyan bunun yol verilməsi olduğunu desə də, hadisələr tədricən Azərbaycanın əzəli torpaqlarımızda üstünlüyünü göstərir. Bu günlərdə əldə etdiyimiz görüntülərdə həqiqətən də Azərbaycan sinin Qara Göl ətrafında hərbi hissəsinin və gölə nəzarətin ordumuzda olması görünür. Maraqlı məqam odur ki, video 30 aprel tarixində çəkilib.